Ümumiyyətcə, mən siyasi fəallığın tərəfdarıyam. Aksiya keçirənləri alqışlayıram və kütləvi aksiya keçirilmə Azərbaycan vətəndaşlarının konstitusion haqqıdır. Necə ola bilir, məğlub Ermənistanda fasiləsiz mitinglər keçir, küçədə çadırlar vurulur, insanlar etirazlarını bildirir. Azərbaycanda piket keçirməyə insanlara icazə verilmir. Niyə? Niyə bu qədər fərq olmalıdır? Rusiyada müxalifətin lideri həbsə atılıb, insanlar etiraz edirlər. Xeyli sayda, 100-dən artıq şəhərdə kütləvi aksiya keçirilir. Peter kənar, digər şəhərlərdə heç kəsin gözünün üstündə qaşın var deyilmir. Bəli. Sakitliklə polis müşahidə edir insanları. Niyə Azərbaycan hakimiyyəti özünü Lukaşenkoya bənzətməlidir? Mən onu anlaya bilmirəm. Niyə Azərbaycanda insanların sərbəst toplaşmaq hüququ məhdudlaşmalıdır? Niyə polis əli uşaqlı qadını maşına basıb aparmalıdır bu polis bölməsinə? Niyə? Bu insanların etiraz eləmək hüququ yoxdur. Özü sakit şəkildə fikirlərini bildirir. Axı, qoca qadınlar, yaşlı insanlar, təqaüdçülər, yanı evladlı analar nəyə bilərlər küçədə? Binamı dağıdacaqlar, küçəmi dağıdacaqlar, nəyəcəklər? Əməm, həmin aksiyada səsləndirilən fikirləri diqqət yetirdiniz. Bütün fikirlər sosial problemlə bağlıdır. Hakimiyyətlə bağlı bir çağırış yox idi. Mən sizə bir məsələni deyim. Bu sosial problemləri yaradan da hakimiyyətdir. Bu hakimiyyət fərqindədir ki, cəmiyyətdə çox böyük narazılığı var. Əslində, baxın, Gürcüstanda da, Ermənistanda da, Azərbaycanda da eyni bölgənin dövlətləri, Cənubi Qafqaz dövlətləri. O bir iki dövlətdə sərbəst toplaşma azadlığı təmin olunur. Azərbaycanda buna icazə verilmir. Niyə? O iki dövlətin ikisi də demokratikdir, Azərbaycan avtoritardır, diktaturadır Azərbaycanda. Azərbaycanda kütləvi tədbirlər keçirilməsinə icazə verilmir. Və biz tədricən totalitarizmə keçirik. Avtoritarizmdən gəlib çatmışıq diktaturaya, diktaturadan da birazdan adlayıcı yox. Totalitarizmə. Proses onu göstərir. Və bu cür avtoritar cəmiyyətlər, Azərbaycanda olan kimi avtoritar cəmiyyətlər zəiflədikcə aqressivləşirlər. Mən sizə deyim ki, bir müddətdən sonra tamamilə bundan da aqressiv münasibət görəcək. Hələ hakimiyyətin cəza dəstələri işə salınmayıb. Yeri gəlmişkən, ayın 21-nə növbəti miting elan olunur. İndi öz işləridir. İstənilən vətəndaşımızın konstitusiya hüququndan istifadə eləmək hüququ vardır. Mən də bu məsələləri alqışlayıram. Hesab edirəm ki, konstitusiyada təsbit olunubsa, insanlar istifadə edə bilər o hüquqlarını. Mən ora qoşuluram, qoşulmam başqa mövzudur. Allah mövzudur. Amma bu məsələdə əgər konstitusiyada təsbit olunubsa ki, insanlar hakimiyyət qurumlarına xəbərdarlıq etməklə kütləvi tədbir keçirə bilərlər, buyursunlar. Niyə də keçirtməsinlər? Niyə onlara qarşı aqressiv nümayiş etdirilməlidir? Niyə Lavrovun bura gəlişinə görə, Azərbaycana gəlişinə görə insanlar piketdən dağıdılmalıdırlar zorla, kimlərsə həbs atılmalıdırlar? Hə. Niyə? Nə var burada be? Yəni, bir erməninin bura gəlişi Azərbaycan vətəndaşlarının hiddətinə səbəb ola bilməz. Azərbaycan düşmənini ayaqda saxlayan, onu müharibə qələbəmizi əlimizdən alan, bizim əskərlərimizi Xankəndindən geri çıxaran, Xocavənddən geri çıxardan, qırmızı bazardan, nə bilim, Şuşa kənddən geri otuzduran bir hakimiyyətin, komanda üzvünün Azərbaycanda etirazla qarşılanması nə ziyanı var bu hakimiyyətə? Niyə hakimiyyət o adamları həbs atmalıdır? Ümumiyyətcə, mən etirazların sayına və intensivliyinə diqqət yönəltmək istəyirəm. Diqqət eləyin, Azərbaycanda hər gün hansısa kütləvi tədbir var. Bəli. Azərbaycanda sanki bu tansiyon, ictimai təzyiq gündən günə artır, gərginliyi artır. Bu hərarətin artmasının səbəbi Azərbaycanda olan narazılıqlarının sayının artmasıdır həndəsi silsilə ilə. Bunun özünün çox belə bu qar topası effekti olacaq. Və hökumət bunun qarşısını almaq üçün lazım olan addımlar atmır. Hökumət hər şeyi qadağalar yolu ilə həyata keçirmək istəyir. Əl almalar yolu ilə, qorxutmalar yolu ilə, kimlərinsə yataq səhnələrini göstərmək yolu ilə, kimlərisə həbs atmaqla, kimlərisə döyməklə, kimlərisə işdən çıxartmaqla, kimlərisə qarşı təzyiq etməklə qarşısını almaq istəyir. Bu yol deyil. Bu sosial gərginliyi azaltmır. Sosial gərginliyi yaradan səbəbləri aradan qaldırmaq lazım. Təcili yardım həkimlərinin etirazı. Olmuşdu belə şey. Olmuşdu belə şey.
Bu yeri gəlmişkən 3 stansiyada birdən olmuşdu. Yəni bir yerdə olsa deyərik ki, orada daxili problemdir. Bu yəni, hər 3 stansiyada baş vermişdir. Artıq bu çox ciddi simptomatikadır. Başa düşürsünüz?